2019-cu il dövlət başçısı tərəfindən sosial sahədə aparılan uğurlu islahatlar ili kimi yadda qaldı. Görülmüş işlər əhalinin rifah halının yaxşılaşdırılmasını təmin edib və beləliklə ötən il analoğu olmayan iki böyük sosial paketin icrası reallaşıb. İslahatların ən böyük qolu əlbəttə ki, əmək münasibətləri oldu. Bununla bağlı atılan addımlar nəticəsində 1 milyon 350 min insanın əmək haqqısı ciddi şəkildə artıb. Azərbaycanın minimum əmək haqqına görə MDB məkanında alıcılıq qabiliyyəti üzrə ikinci yerə çıxması və 153 min əmək müqaviləsinin rəsmiləşdirilməsi çox böyük hadisə kimi yadda qaldı. Bunun 99 mini məhz özəl sektorun, 54 mini isə dövlət sektorunun payına düşüb. Sosial müavinətlər və təqaüdlərlə bağlı islahatlara gəldikdə 1,3 milyon insanı əhatə edən geniş bir paket icra olunub. Keçən il həyata keçirilən sosial paket 4,2 milyon insanı əhatə etdi və vətəndaşların maddi vəziyyəti yaxşılaşdı. Minimum əmək haqqı 2 dəfə, minimum pensiya 70% artmışdır. Bəzi müavinətlər 50%, bəzi müavinətlər 2 dəfə artırılmışdır. Bir sözlə, keçən il məhz aparılmış islahatlar nəticəsində və əldə edilmiş əlavə gəlirlər nəticəsində biz əldə edilmiş gəlirləri ilk növbədə sosial sahəyə yönəltdik. Mən keçən ilin əvvəlində bunu bəyan etmişdim. Demişdim ki, bütün əlavə yığılacaq vəsait sosial sahəyə göndəriləcəkdir. Və bunu da etdik. Eləcə də dost iş mərkəzləri tərəfindən 38 min iş yeri yaradılıb. Burada isə daha 45 mindən artıq vətəndaşımızın müvəqqəti məşğulluğu təmin edilib. 10.354 vətəndaşımız özünə məşğulluq proqramına cəlb edilsə də, bu proqramdan isə hazırda 8.500 nəfərdən daha çox ailə faydalanır. Özünə məşğulluq proqramı ilə bağlı bizim təşəbbüsümüzlə Dünya Bankı da dəvət olundu bu proqrama. Burada əsas məqsəd Dünya Bankının vəsaitindən istifadə etmək deyil. Təbii ki, halbuki bu da önəmlidir. Əsas məsələ onların təcrübəsindən yararlanmaqdır. 2019-cu ildə ünvanlı sosial yardım proqramı da genişlənərək 70%-ə qədər artırıldı. Cari ildə bu proqram daha da genişləndiriləcək. Təxminən 72 minədək ailə ötən il ünvanlı dövlət sosial yardımından istifadə etdi. Təxminən 300 minədək ailə üzvündən gedir söhbət. Cənab Prezidentin tapşırıqlarla bu proqramın da əhatə dairəsi genişlənəcək və daha çox insanın bu proqrama qoşulması, bu proqramdan yararlanması vəsaiti əldə etməsinə yönələn tədbirlər həyata keçirilir. Mənzil təminatı proqramda ildən ilə genişlənir. Ötən il şəhid ailəsi və Qarabağ müharibəsi əhalisinə 934 mənzil verilmişdirsə, bu il daha çox evlər tikiləcək. Eyni zamanda əlilliyi olan şəxslər üçün avtomobil təminatı proqramı da davam edir. Dövlət başçısının tapşırıqları əsasında bu il 1500 ədək şəhid ailəsi və Qarabağ müharibəsi əlilliyinə yeni mənzillər təqdim ediləcək, fərdi evlər təqdim ediləcək. Təbii ki, avtomobil proqramı bu il də davam edəcək. Dövlət başçısının qeyd etdiyi kimi 1500 ədək şəhid ailəsi və müharibə əlillərinə mənzil və fərdi evlər veriləcək. Avtomobil proqramında təxminən 600-700 avtomobilin verilməsi planlaşdırılır. Qeyd edək ki, ötən ildə keçirilən uğurlu sosial islahatlar cari ildə də davam edəcək. Beləliklə, sosial sahənin bütün istiqamətlərində bu cür islahatların geniş miqyas alacağı gözlənilir. Zümrüd Tahirqızı, Rahil Bəhluzadə, ATV Xəbər.